Salam, hörmətli tamaşaçılar. Mədəniyyət xəbərlərini təqdim edirik. Studiyada Ayşən Bəşirovadır. Əvvəlcə xəbər başlıqlarına nəzər salaq. Yeni il ərəfəsində Bakı Dövlət Sirkindən unikal proqram. Güzgülər dünyasında nələr baş verir? Özəl bir layihədir və fərqi əvvəlkilərdən odur ki, bunun özünün süjet xətti var. Daş salnaməmiz Qobustan bugün də elm adamlarını təəccübləndirməkdə davam edir. Böyükdaş ərazisindəki bir nömrəli qayadır bu qaya və məhz burada, bu nöqtədə 20-yə yaxın indiyə kimi məlum olmayan qayaüstü rəsimlər aşkar olunur. Kolumbiyadakı yeni il karnavalı nə ilə diqqət cəlb etdi? Mədəniyyət xəbərlərindən biləcəksiniz. İndi isə ətraflı. Bakı Dövlət Sirki yeni il ərəfəsində maraqlı şou ilə tamaşaçıları sevindirib. Güzgülər Dünyası adlı proqramda müasir dünya sirkinin müxtəlif nümunələri nümayiş olunub. Fəridə İsmayılovanın süjetinə baxaq. Beynəlxalq Bakı Dövlət Sirki nağıl dolu yeni il şousu ilə tamaşaçıların qarşısına çıxdı. Güzgülər Dünyası adlı sirk proqramında beynəlxalq sirk ustaları həyəcan dolu çıxışları ilə tamaşaçıların zövqünü oxşadılar. Bakı Dövlət Sirkinin bu ilki yeni il şousunda rəqs, hava gimnastlarının qeyri-adi trükları, klonların humor dolu çıxışları, balet şousu, transformasiya illüziyası kimi nümunələri nümayiş olundu. Özel bir layihədir və fərqi əvvəlkilərdən odur ki, bunun özünün süjet xətti var və özünün maraqlı personajları, aktyorları var. Bu aktyorlar qismində sirk artistləri iştirak edir. Şər qüvvələrinə, xeyir qüvvələrinin sonunda maraqlı bir yekunu olur. Yeni il proqramında uzun illərdən sonra Qarabağ atlarının çıxışı da təqdim olundu. Ustası Allahverdi İsrafilovun təşkilatçısı olduğu Güzgülər Dünyası proqramı yeni dekorasiyalarla, müxtəlif musiqi tərtibatı və işıq effektləri, həmçinin aktyorların yeni kostyumları ilə tamaşaçıları xüsusi atmosferə saldı. Bakı Dövlət Sirkində yeni il proqramı yanvarın 8-nə kimi davam edəcək. Fəridə İsmayılova, Kamran İlhamoğlu, Sevgi Əlizadə, Xəyalə Quliyeva, Mədəniyyət Xəbərləri. Muzey Mərkəzinin sərgi qaleriyasında rəssam Fikrət İbrahimlinin fərdi sərgisi açılıb. Ruhumun təqdimatım, Ömür Səhifələrim adlı ekspozisiya rəssamın yaradıcılığının 50 illiyinə əsr olunub. Daha ətraflı növbəti sürətimizdə. Təsviri sənətin rəngkarlıq növündə əsrarəngiz əsərlər ərsiyə gətirən rəssam Fikrət İbrahimlinin fərdi sərgisi muzey mərkəzində təşkil olundu. Sərginin açılış mərasimində çıxış edənlər rəssamın özünə məxsus yaradıcılıq üslubundan söhbət açıblar. Qeyd olunub ki, sənətkar süjetli tablo, portret, mənzərə və natürmort janrında yaradılmış bir çox əsərlərin müəllifi kimi tanınır. İlk fərdi sərgimdir mənim. Olmalıydı bu 60 illikdə, 7 il gecikib, gecikmiş sərgidən sonra ümumiyyətlə sənətdə 50 illik fəaliyyətimin hərəsindən nümunələr qoymuşam burada. 55 əsərdir. Mən işləmişəm, mən öz duyğularımı qoymuşam ki, Şadı, Səhər Şəhərdir, Zəfər günü ilə bağlı işləmişəm, Zəfər illi ilə bağlı işlərdir. Öz yaşantılarımdır, öz hisslərimdir. Toğrul Nərimanbəyov, Adil Hacıyevdən dərs alan rəssam Fikrət İbrahimli, Səttar Bəhluzadə yaradıcılığından da bəhrələnib. Rəssamın yaradıcılığında İçəri şəhər mövzusu xüsusi yer tutur. Tarixi İçəri şəhərin müxtəlif güşələri fırça ustasının təxəyyülü ilə kətanda öz uğurlu həllini tapıb. Fikrət İbrahimli Azərbaycan, müasir Azərbaycan rəngkarlığının özünə məxsus figuralarından, şəxslərindən biridir. Çünki bunun yaradıcılığında deyək ki, daha çox o klassik motivlər, köhnə motivlər daha çox nəzərə çarpırlar. Deyək ki, o qədər avantqarda, deyək ki, o mücərrədliyə və s. meyil eləməyən rəssamdır o. Hərçənd ki, müasir səslənirlər onun işləri. Buna bərabər deməli, Fikrətin işlərində həmişə o Azərbaycana sevgi, vətənə sevgi, bütün onun işlərində çox gözəl hiss olunur.
Sənətkarın fəaliyyətində 44 günlük savaşda rəşadətli ordumuzun göstərdiyi qəhrəmanlıq var. Əskər və zabitlərimizin şücaəti hər tərəfli əks olunub. Ruhumun təqdimatı, Ömür Səhvələrim adlı sərgi dekabrın 20-sinə kimi sənətsevərlər üçün açıq olacaq. Xəyalə Quliyeva, Cavid Şərifov, Sevgi Əlizadə, Mədəniyyət Xəbərləri. Sumqayıtda Şuşa ilinə həsr olunan Daşkənddən Qarabağa Könül Körpüsü adlı ədəbi-bədii həmrəli tədbiri keçirilib. Tədbirdə Azərbaycan-Özbəkistan münasibətlərindən danışılıb. Azərbaycan prezidentinin bu il 3 dəfə Özbəkistana səfər etdiyi, hər 3 səfərin yüksək səviyyədə və uğurla keçdiyi qeyd olunub. Milli Məclisin Mədəniyyət Komitəsinin sədri Qənirə Paşayeva qardaş ölkədə hər il Azərbaycan ədəbiyyatı və mədəniyyəti günlərinin keçirildiyini də xatırladıb. Tədbirdə Özbəkistanın Azərbaycandakı səfirinin müavini Mahamacun Botraliyev və digər qonaqlar da çıxış edib, bildiriblər ki, iki ölkə arasında əlaqələr getdikcə daha da genişlənir. Tədbirdə iki qardaş ölkənin dövlət başçılarının rəsminin əks olunduğu xalça özbəkistanlı qonaqlara təqdim edilib. Daha sonra incəsənət xadimlərinin iştirakı ilə musiqili proqram nümayiş olunub. Azərbaycan-Özbəkistan münasibətlərinin böyük tarixi keçmişi var. Biz bir millət, millətin evlatlarıyıq. Bizim ədəbiyyatımız, tariximiz, adət-ənənələrimizin yaxınlığı ilə bərabər çoxlu sayda azərbaycanlılar var ki, onlar Özbəkistanın, Özbək xalqının həyatında, inkişafında misilsiz xidmətlər göstəriblər. Yəni, böyük potensialımız var iki ölkə arasında münasibətlərin daha da inkişafına. İqtisadi İslahatların Təhlili və Kommunikasiya Mərkəzinin hazırladığı Yeni Qarabağnamə, Qarabağ və Şərqi Zəngəzur İqtisadi rayonlarında post-konflikt quruculuğu kitabının təqdimatı Ağdamda da keçirilib. 44 günlük vətən müharibəsində Ermənistan üzərində qələbəmizin 2 illiyinə həsr olunan kitab Prezident İlham Əliyevin rəhbərliyi ilə Qarabağ və Şərqi Zəngəzur İqtisadi rayonlarında aparılan post-konflikt quruculuğundan bəhs edir. Kitabda davamlı sülhün təmin olunması, yeni dövlət idarə etmə modeli, yaşayış məntəqələrinin planlı bərpası, əhalinin böyük qayıdışı, Ermənistanın beynəlxalq məsuliyyətə cəlb edilməsi və Qarabağ həqiqətlərinin dünyaya çatdırılması siyasəti ayrı-ayrı bölümlərlə təqdim olunub. Kitab 11 müəllif tərəfindən yazılıb. Yeni Qarabağnamə post-konflikt quruculuğundan bəhs edən kitabımızda məhz böyük qayıdış prosesinə yönəlib o prosesə töhfə vermək istəyir. Bildiyiniz kimi Azərbaycan Respublikasında böyük qayıdış istiqamətində iş tədbirlər hətta 44 günlük müharibə davam edən zamandan başladı və müharibə bitən kimi bizim vətən müharibəsi bitən gündən etibarən isə kompleks tədbirlər həyata keçirilib. Bunun faydası böyükdür. Biz ən azından aparılan böyük quruculuq işlərinin məzmunla daha dərindən tanış olacağıq, tələbələrimizi, geniş ictimaiyyəti bununla tanış eləyəcəyik və təbii ki, tələbələrimiz gələcəkdə o proseslərin iştirakçısı olacaqlar. Buna görə də bugündən onlar o proseslərlə bağlı yaxından tanış olmalıdırlar. Bakıda Türk filmləri həftəsi başlayıb. 5 gün ərzində Nizami Kino Mərkəzində Türkiyə istehsalı olan müxtəlif ekran əsərləri nümayiş olunacaq. Film həftəsinin proqramı haqqında daha ətraflı məlumatı isə hazırda açılış mərasimində iştirak edən əməkdaşımız Gülnaz Hacıyevadan öyrənəcəyik. Buyur Gülnaz, söz sizdədir. Axşamınız xeyir olsun Ayşəm, sizi və tamaşaçılarımızı salamlayırıq. Bəli, qeyd etdiyiniz kimi biz hazırda Nizami Kino Mərkəzindəyik və burada Türk Filmləri Həftəsinin açılış mərasimi keçirilir və kadrlardan da göründüyü kimi bütün kinosevərlər Nizami Kino Mərkəzinə toplaşıblar və burada 5 gün boyunca bir-birindən maraqlı Türk filmləri nümayiş etdiriləcək və xatırladım ki, bütün filmlər Türkiyə istehsalıdır və yeni ekran işləridir. Layihə çərçivəsində həmçinin Türkiyəli kinorejissor Semih Kaplanoğlunun ustad dərsinin təşkili də nəzərdə tutulub. Həmçinin Nizami Kino Mərkəzində filmlərlə yanaşı görüşlər də keçiriləcək. Türkiyəli ustadlarla birgə, Azərbaycanlı kinosevərlərlə birgə görüşlər keçiriləcək və bu layihənin keçirilməsində məqsəd isə iki ölkə arasında mədəni körpüləri kino sənayesində də möhkəmləndirmək və birgə əməkdaşlığa dövbə verməkdir və xatırladım ki, festivalın açılış mərasimi məhz Semih Kaplanoğlunun Bağlılıq Hasan filminin təqdiması ilə başlayacaq və kadrlardan da göründüyü kimi artıq hər kəs Nizami Kino Mərkəzində mərasimin açılış dəqiqələrini gözləyirlər. Bir neçə dəqiqədən sonra isə rəsmi açılış mərasimi başlayacaq və xatırladım ki, Nizami Kino Mərkəzində təşkil olunan festivalın əsas
təşkilatçıları, Azərbaycan Respublikasının Mədəniyyət Nazirliyi, Türkiyənin Mədəniyyət və Turizm Nazirliyi və Bakıda fəaliyyət göstərən Yunus Əmrə İnstitutudur ki, onlar da bu mərasimdə çıxış edəcəklər və bir neçə dəqiqədən sonra isə rəsmi açılış mərasimi başlayacaq. Mənim sərəli çatdırmaq istədiyim informasiyalar bunlar idi. Söz yenidən sizdədir. Buyurun. Təşəkkür edirik Gülnaz. Ətraflı məlumat üçün hörmətli tamaşaçılar xatırladaq ki, bizimlə birbaşa bağlantıda əməkdaşımız Gülnaz Hacıyeva idi. Atabəylər, Şəmsəddin İldəniz çox seriyalı tarixi televiziya filminə aktyorların seçim mərhələsi davam edir. Seçim müsabiqəsinin ikinci günü barədə əməkdaşımız Fidan Hüseynovanın sücreti var, baxaq. Atabəylər Şəmsəddin Eldəniz Azərbaycanın ilk tarixi çox seriyalı bədii televiziya filmində rol alacaq aktyorların seçim mərhələsi musiqili komediya teatrında həyata keçirilir. Hal-hazırda sınaqdayıq. Qismət olsa rol almaq böyük bir şərəf olar. Çünki ən çox sevdiyim fən tarix olub Azərbaycan tarixini həm yaxşı oxumuşam, həm də məhz Atabəy Şəmsəddin Eldənizin həyatı ilə bağlı bir filmdə rol almaq həqiqətən də böyük bir fəxr olardı. Kastikdən mənə çağırış gəldi, yəni çağırdılar kastik üçün və mən də hazırlaşdım. Münsiflər o qədər də çətin olmadı. Ancaq həmdə olduğu kimi biraz həyəcan, qorxu var idi. Müsiflər heyəti ekran işinə həyat verəcək ən layiqli aktyorları üzə çıxaracaqlarına əmindi. Biz dörd bir cəhanə diz çöktürək. Şücayəti, ədaləti ilə qəlblərdə hakim kəsilən, bir qarış torpağını belə düşmən əllərdə qoymağı özünə ar bilən ulu soyun övladları. Heyecanlıyız, çünki bizim də tahmin etmədiyimiz qədər yoğun ilgi var və bu yoğun ilginin qarşısında da arkadaşlarımızı gördükcə bugün də daha çıxacağını düşünürüz. Hər gün aslında aşama-aşama bu şəkildə qarşısının yoğun ilgiyi qarşılığını alacağız deyə düşünürüz. Bu filmdə bildiyiniz kimi Atabəylər Şəmsəddin Eldəniz böyük bir tarixi bir dövrə əhatə edir və çox sayda orada aktyorlar olmalıdır. Çünki epizodik və baş rollar, aparıcı rollar çoxdur. Ona görə də tam biz ilk 8 bölüm üçün indi kastingi edirik. İlk 8 bölüm birinci mövsüm filmdir. Bunlar çəkiləndən sonra növbəti bölümlər üçün ümumiyyətlə Şəmsəddin Eldəniz 24 bölümdən ibarət olacaq. Suiqəstlər, döyüş səhnələri, saray intriqaları, sevgi hekayələri ümumilikdə Atabəylər Şəmsəddin Eldəniz serialı Azərbaycan kino sənayesində yenilikdir. Azərbaycan televiziyasında, ictimai televiziyada uzun illər filmlərin səsləndirilməsi ilə, verilişlərin kadr arxası mətnlərin səsləndirilməsi ilə məşğul olan bir sənət adamıyam. Burada da bu, deməli, Atabəylər haqqında tarixi bir serial çəkildiyini eşitdim. Mən də maraqlandım və indi gəlmişik, kastingdən keçirik, görək necə olur. Amma mən həmişə özüm çox böyük arzu eləmişəm ki, Azərbaycan kino sənətində, kino sahəsində tarixi seriallar çəkilsin. ASTV-də yayımlanacaq serial iki mövsümdən ibarət olacaq. İlk mövsüm Atabəylər Şəmsəddin Eldəniz adlanır. Serialda tariximizin 12-13-cü əsrlərinə müraciət edilməklə Azərbaycan Atabəylərinin qurduğu dövlətin nəhəng sərhədlərinə diqqət çəkiləcək. Həmin dövrün ədəbi-bədii həyatı da diqqətdə saxlanılacaq. Dəmir biləşli müzəffər igidlərim, yolumuz haqq yolu, amalımız bütöv Azərbaycandır. Fidan Hüseynova, Allahverdi Məmmədov, Niftulla Məmmədli, Səbinə Bayramova, Mədəniyyət xəbərləri. İndi sizə Qusarın Hil kəndindəki maraqlı məsciddən danışacaq. Dini ibadətgahın nə az nə çox düz 118 yaşı var. Abidə görünüşünə görə Hindistanın Tac Mahalına bənzəyir. Elnur Teymurov məscidin tikintisinin maraqlı tarixindən, həm də onu digərlərindən fərqləndirən cəhətlərdən danışacaq. Sözü gedə məscid Qusar rayon mərkəzindən 17 kilometr uzaqlıqda Hil kəndindədir. Tarixi tikili 118 il əvvəl inşa edilib və 8 il ərsəyə gəlib. İbadət evinin xarici görünüşünə görə Hindistanın Agra şəhərindəki məşhur Tac Mahala bənzəməsi isə təsadüfi deyil. Sən demə məscid Hildə qonaq olan hindistanlı səyyahların təklif əsasında belə tikilib. Məscidin Tac Mahala oxşadılması çöl tərəfdən ortada olan böyük günbəz və ətrafında 4 dənə minarənin olmasıdır.
Məscidin bünövrəsində çaydaşlarından, qalan hissələrində isə digər yerli tikinti materiallarından istifadə olunub. Damı dəmir təbəqə ilə örtülüb. Minarələrin hər birinin hündürlüyü isə təqribən 4 metrdir. İstifadə edilməyən vaxtlarda məsciddə anbar kimi istifadə edilmir. Sovxuz vaxtında, kolxuz vaxtında. Ötən əsrin tarixi yadigarı olan ibadət evinin daxili divarları elə o zamandan müxtəlif ornamentlərlə bəzədilib. Məsələn, çəkilən meyvə və tərəvəz freskaları yerli əhalinin məşğuliyyətini ifadə edir. Məscidin içərisində gördüyünüz bu xəttatlıq və rəssamlıq sənət əsərləri isə Dağıstanın Yalaq kəndindən olan Hacı Məhəmməd və Nəsrullah tərəfindən çəkilmiş əl şəkillərdir ki, hal-hazırda da Mədəniyyət Naziri tərəfindən tarixi sənət əsərləri kimi qorunub saxlanılır. Hilkənd məscidi 2019-cu ildə əvvəlki görünüşünü saxlamaqla restorasiya edilib. Eyni zamanda tarixi tikili kimi ölkə əhəmiyyətli memarlıq abidələri siyahısına daxil olunub. Elnur Teymurov, İlçin Qurbanov, Günel Habilqızı, Cavid İsmail, Mədəniyyət Xəbərləri. Avstriyanın paytaxtı Viyana'da görkəmli Azərbaycan musiqişünası, əməkdar incəsənət xadimi Elmira Abbasovanın 90 illik yubileyinə sonlanan tədbir keçirilib. Musiqiyə həsr olunmuş ömür adlı tədbirdə musiqisevərlər, Avstriya ictimaiyyətinin nümayəndələri və həmyerlilərimiz iştirak ediblər. Qonaqlar görkəmli musiqişünasın Azərbaycan musiqi mədəniyyətinin inkişafına verdiyi töhfələrdən danışıblar. Qeyd edilib ki, Elmira Abbasova musiqi sahəsinə dair bir sıra samballı elmi araşdırmaların, monoqrafiyaların, kitab və məqalələrin müəllifidir. Onun elmi fəaliyyətinin böyük hissəsi Üzeyir Hacıbəylinin yaradıcılığının öyrənilməsinə həsr olunub. Tədbirdə həmçinin musiqiçinin çox şaxəli elmi pedaqoji fəaliyyətindən də söz açılıb. Daş salnaməmiz Qobustandan da xəbərimiz var. Dünyanın ən qədim insan məskənlərinə olan bu yer elm adamlarını təcrübləndirməyə davam edir. Qoruq ərazisində aparılan tədqiqatlar zamanı indiyədək məlum olmayan yüzlərlə unikal qaya üstü təsvir aşkarlanıb. Ətraflı Günel Habilqızının reportajında. ...1939-cu ildən indiyədək 7000-dən çox qaya üstü təsvir aşkar olunub Qobustan ərazisindən. Hələ də açılmayan neçə-neçə sirlər saxlayır özündə bu yer. Elm adamları isə usanmadan, əcdadlarımızdan miras qalan irsi araşdırmağa davam edirlər. Petroqliflərin tədqiqinə ilk Cingirdağ ərazisindən başlanılıb. Cingirdağ qayası ərazisində 847 ədəd qayaüstü təsvir var idi. Bu aparılan işlər nəticəsində, elmi tədqiqatlar nəticəsində 500-ə yaxın qayaüstü təsvir, yeni qayaüstü təsvir aşkarlanmışdı və bu da bir daha sübut edir Qobustan qoruğunun qayaüstü təsvirlərlə zənginliyini. Elə buna görə də dünya qayaüstü incəsənət nümunələri arasında Qobustan mühüm yer tutur. Hazırda tədqiqat işləri Böyükdaş dağı ərazisində aparılır. Böyükdaş ərazisindəki bir nömrəli qayadır bu qaya və məhz burada, bu nöqtədə 20-yə yaxın indiyə kimi məlum olmayan qayaüstü rəsimlər aşkar olunub. Hazırda isə bu təsvirlərin estampının çıxarılması prosesi gedir. Nömrəli qayanın arxa hissəsindədir bu daş və onun üzərində indiyə kimi 30-a yaxın təsvir qeydə alınmışdı. Müasir texnologiyadan istifadə etməklə daha 2 təsvir üzə çıxarılıb. Və maraqlısı odur ki, döymə üsulu ilə çəkilən bu təsvirlərin içərisində Qobustan ərazisində az rast gəlinən pişik təsvirləri də var. Böyükdaş ərazisindəki 8 nömrəli qayadır və bu qayanın üzərində 2 belə qayıq təsviri gözlə aşkar görünür, amma əslində isə burada 42 təsvir qeydə alınıb. Aşkar olunan maraqlı təsvirlərdən biri üst paleolit dövrünə aid qadın rəsmidir. Qoruq idarəsinin aparıcı elmi işçisi Turan Yunis deyir ki, nəzərə alsaq ki, Böyükdaş dağı aşağı və yuxarı səkisində 500-dən çox qaya nömrələnib və hər qayada bu qədər təsvir aşkar olunursa, bu bizim gələcəkdə biləcəyimiz
minə yaxın, bəlkə də minlərlə təsvir deməkdir. Və bu təsvirlər müasir texnologiyadan istifadə edilməklə özə çıxarılır. Fototriqometriya vasitəsilə eyni daşın üzərində daha artıq təsvir görmək mümkündür. Bu metod Avropa qayaüstü incəsənətinin öyrənilməsində ən qabaqcıl proqram hesab olunur. Bu proses artıq ikinci prosesdir. İlk olaraq təsvirlərin şəkilləri çəkilir, müəyyən qaydana uyğun olaraq. Daha sonra belə bir proqramlarda 3D-si hazırlanır və biz də burada baxırıq, hansı təsvir görünür və yaxud da görünmür. Əvvəllər qeyd olunmayan təsvirlər var ki, biz onları da rahat görə bilirik proqram vasitəsilə. Tədqiqatlar Qobustan qayaüstü incəsənətinin rəqəmsal məlumat bazasının yaradılması layihəsi çərçivəsində həyata keçirilir. Məqsəd həm də aşınma, eroziya və antropogen təsirlərə məruz qalmış qayaüstü təsvirləri müəyyən etməkdir. Bununla eyni zamanda minilliklərə əhatə edən unikal mirasın gələcək nəsillərə ötürülməsi təmin olunur. Günel Habilqızı, Urfan Əliyev, Elbrus Musayev, Cavid İsmail, Mədəniyyət Xəbərləri. Yeni il ərəfəsində Müslüm Maqamayev adına Azərbaycan Dövlət Akademik Filarmoniyasının kamera və orqan musiqisi zalında konsert baş tutacaq. Dekabrın 23-də Milad Caz konserti adı altında müxtəlif məşhur kompozisiyalar təqdim olunacaq. Caz ifaçıları Rayın Sultanov və Şahin Növrəslinin musiqi qrupunun müşayiəti ilə bayram konserti paytaxt sakinləri və qonaqlar üçün ən gözəl yeni il hədiyyəsi olacaq. Konsertdə ifaçılar sevilən Milad musiqilərini yeni və özünəməxsus tərzdə təqdim edəcəklər. Yeni il ərəfəsində dünya üzrə müxtəlif festivallar, işıq şovları, bayram tədbirləri keçirilir. Kolumbiyadakı karnaval isə böyüklüyü və qeyri-adiliyi ilə diqqət cəlb edib. Sonuncu sücətə baxaq. Miladı xüsusi təntənə ilə qeyd edən Kolumbiyada böyük karnaval təşkil edilib. Paytaxt Bogotada keçirilən karnaval kiçikdən böyüyə hər kəsi heyrətləndirib. Bol bəhrəli ağac adlanan bayram karnavalında 8000-dən çox insan iştirak edib. Karnaval tamaşasında yerli aktyorlar, janglyorlar, kəndirbazlar çıxış ediblər. Unikal şouda Bogota Filarmonik Orkestrinin musiqiçiləri canlı ifaları ilə səhnə tərtibatına xüsusi atmosfer qatıblar. Tamaşada 7 il bolluqdan sonra israfçılıq ucubatından qıtlıqla üzləşən kəndin hekayəsi nəql olunur. Video görüntülər, işıq şovları gün boyu paytaxt sakinlərini əsl bayram abı havasına qərq edir. Xavər Zahirova, Səbinə Bayramova, Mədəniyyət Xəbərləri. Belə hörmətli tamaşaçılar, təqdim edəcəyimiz mədəniyyət xəbərləri bunlar idi. Sağ olun, salamat qalın.